Vaşinqtonda bu gün başlanan məhkəmə artıq Kamal Öksüzə öz qərarını da verdi, qərarını da çıxarmış oldu və doğrusu doğrudan da bu məhkəmənin uzun davam etməyəcəyi də gözlənirdi. Çünki artıq illərdir ki, istintaq aparılırdı və Kamal Öksüz özü də öz bütün məsuliyyəti öz üzərinə götürmüşdü və dekabrın 10-da paylaşılmış press release-də də bu bildirilirdi ki, o Konqresi bilərəkdən aldatdığına görə bütün məsuliyyəti öz üzərinə götürübdür və bu nə deməkdir? Mən Kamal Öksüz'ün biraz əvvəl hökmünü də sizə tanış etdim. Yəni o bu fəaliyyətinə görə 20 min dollar cərimə alır və eləcə də 2 il probasiyada olacaqdır və 100 saat icma xidmətindən keçməlidir və eləcə də onun həbsdə qaldığı bu 3 ay və daha bir həftədə onun cəzası hesab olunacaqdır. Əlbəttə ki, bu cəza daha da böyük ola bilər, daha da sərt ola bilərdi, lakin artıq sizə dediyim kimi o Kamal Öksüz istintaqla əməkdaşlıq edirdi. Yəni əvvəlcədən bütün günahını özü etiraf etmişdi və bu da ABŞ qanunvericiliyinə əsasən cəzanın yüngülləşməsinə çox vaxt səbəb olur. Bəs ümumən bu nə deməkdir dostlar? Bugün fevralın 11-i nə Vaşinqton məhkəməsindən çıxarılan bu hökmün Azərbaycan üçün əhəmiyyəti nədən ibarət? Əlbəttə ki, Azərbaycan iqtidarı əvvəlcədən istəyirdi ki, Kamal Öksüz bütün günahı öz üzərinə götürsün. Lakin əlbəttə ki, bu əslində İlham Əliyev iqtidarının ABŞ Konqresini aldatdığının sübutudur, legitimləşdirilməsi, legallaşdırılmasıdır. Baxız, biz Aşba'dakı ifşalarda sübut olunurdu ki, İlham Əliyev məhz Aşba məmurlarının rəyini almaq üçün onlara rüşvət verirdi, onlara baxalı hədiyələr verirdi. Bugün isə artıq okeanın bu tayında analoji ssenari və bu dəfə artıq Konqres üzvlərinə, ABŞ kongresmenlərinin, Konqresin etika komitəsinin üzvlərinə aldatmaq üçün puldan, rüşvətdən istifadə olunmuşdu. Və bu növbəti dəfə ABŞ Azərbaycan prezidentinin və onun dırnaqarası lobbiçilik səylərinin fiaskasıdır. Baxız, biz nə qədər ifşalar görməkdə bir-birinin ardınca və ona görə də bütün bunlar Azərbaycan iqtidarı haqqında bir reputasiyanın formalaşmasına zəmin yaratmış olur. Bu aldadan iqtidardır. Bu səsi pulla alan iqtidardır. Və əlbəttə ki, beynəlxalq ictimaiyyət artıq bunu da dərk edir ki, alınan səslər yalnız xarici məmurların, yalnız kongresmenlərin səsləri deyildir. İlk növbədə Azərbaycan vətəndaşlarının seçki qutusuna atdığı səslərin aldadılmasıdır. Sabahki verilişimizdə mən Kamal Öksüz'ün məhkəməsindəki təfərrüatları da sizə çatdıra biləcəyəm. Lakin artıq hökm vardır və bu hökm təkcə Kamal Öksüzə oxunmayıbdır. Bu hökm Kamal Öksüzlər vasitəsilə beynəlxalq ictimaiyyəti ələ almaq, Azərbaycanda nə baş verdikləri barədə olanları danmaq və aldatmaq səylərinin fiaskosudur.